Milletvekili Vüqar Bayramov bildirib ki, vaksinasiya uğurlu olarsa, o zaman aprel ayına kadar pandemiya bitecek. Onun sözlerine göre, yumuşalmadan sonra her birimiz qaydalara əməl etməliyik ki, bir daha sert karantinə qayıtmayaq. Bir sıra Avropa ölkələrinin təcrübəsi göstərir ki, pandemiyanın lokallaşmasında qaydalara əməl etmə səviyyəsi aparıcı faktorlardandır. Sərt karantinin yenidən tətbiq edilməməsi eyni zamanda iqtisadi baxımdan da vacibdir. Nəzərə almaq lazımdır ki, Azərbaycanda kafe, restoran və xidmət obyektlərinin çalışdığı sektorda il ərzində 2 milyard manata yaxın gəlir əldə olunur. Bu baxımdan həm sağlamlığımız, həm də iqtisadi tərəfdən qaydalara əməl edərək pandemiyanın lokallaşdırılmasına töhfə verməyimiz vacibdir deyə deputat vurğulayıb.